Salam dostlar, mən bugün sizə yeni test toplu, riyaziyyat test toplusunda ilk mövzunu izah edəcəm. Natural Əvvəlki topludan böyük bir fərqlə ayrılmır. Fərqli olaraq natural ədədlər mövzusunda standartları ayırıblar. İlk işləyəcəyimiz standartımız natural ədədlər. Natural ədədlərin onluq sayı sistemində yazılışı. Dostlar, deyir ki, 50 min, özür istəyirəm, 530 min 70-də neçə minlik var? Bu tip tapşırıqlarda, məsələn, 530 min 70-i yazıram. Bu 30 min 70. Neçə minlik varsa, öncə təkli mərtəbələrini sayırıq. Təklik, onluq, yüzlük, minlik, on minlik, yüz minlik. Neçə minlik var? Təklik, onluq, yüzlük, minlik. Minlikdən gəlir önə. Yəni sıfırdan gəlirik qarşıya. 530 bizim minliyimiz var. Sual verəsiz müəllim. Nəyə görə tutaq ki, qabağa gəlirik? Nəyə görə arxaya gəlmirik? Nəyə görə belədir? Dostlar, məsələn, özümdən yazıram. 5672. Məsələn, deyirəm. Məsələn, dostlar, bunu yaza bilərəmmi? 5000 üzərinə gəl 600. Üzərinə gəl 70. Üzərinə gəl 2. Neyse minlik soruşarsa, qayda kimi desəm, təklik, onluq, yüzlük, minlik. 5 tane minliyimiz var. On yüzlüyü soruşarsa, təklik, onluq, yüzlük. 56 yüzlüyümüz var. Dostlar, mən buna 50 vursun 100 kim baxa bilərəm mi? 606 vursun 100 kim baxa bilərəm mi? 50 yüzlük burada, 6 yüzlük burada. Oldu mu 56 yüzlük? Və yaxud da 6 rəqəminə qabağa gəlmiş halda, yəni 56 götürürük. Məsələn, deyirik, neçə onluq var? Mən deyirəm, təklik onluq. 567 onluğumuz var. Gəlin bunu onluq üzərinə izah edək. Bunu yaza bilərik 500 vurusun 10. Bunu 600 yaza bilərik mi? 60 vurusun 10. 70-i də 7 vurusun 10 yaza bilərik mi? 510, 60, 10, 7, 10. Elədim 567. Ay, mənimlə gəlir ki, daha aydın belə anlamış olduz. Demək, neçə minlik varsa, bizim olur 530-umuz. Belə uyğun gəlir A. 2 onun oxşarıdır. 3. Təkliflərdən hansı doğru deyil? Bu tipləri qayda kimi deyə bilərik və yaxud da özümüz rəqəmlər qoya bilərik yerinə. A variantı, ki, tək ədədin hasili tək ədəddir. Uşaqlar, tək ədədlər nəyə deyilir? Tək ədədlər sonu 1, 3, 5, 7, 9 ilə bitən ədədlərimiz tək ədədlər adlanır. Sonu 0, 2, 4, 6, 8 ilə bitən ədədlər cüt ədədlər adlanır. İndi iki tək ədədin hasili tək ədəddir. Tək ədədə misal göstərim. 3, 1 də 5. 3 dəfə 5 nəyidir? 15. 15 tək ədəddirmi? Bəli, sonu 5 ilə bitir. Demək nəymiş? A, doğruymuş. Mənə isə lazımdır doğru olmayan. Tək ədədlə cüt ədədin hasili. Uşaqlar, bir tənə tək deyirəm. 3, cüt də deyirəm 6. 3 dəfə 6, 18. Hasili nə etdi? Sonu 8 dən bitib də cüt etdilər. Amma nə deyibdi? Deyir, təkdir. Demək, bu fikrimiz, variantda olan B variantının fikri doğru deyil. Cavabımız oldu B variantı. Dostlar, təkliflərin hamısı eynidir. Baxaq, 7-yə. Deyir, N təkdir, M cüt natural ədəd olarsa, ifadə qiymətində hansı tək ədəd ola bilər? N təkdirsə, yəni eyni şəkildə yerinə variant ədəd qoyaq. Məsələn, tək ədəd deyək 7. M-də cütdür. Məsələn, cütə deyək 8 olsun lap. A. Deyir ki, bu N-lə M-dən istifadə edilərək variantdakı olan fikirlərdən bax hansının cavabı tək alınacaq. A variantına baxıram. Dedik, M cütdür. Möhtəzənin içini birinci edirik. 7 bölü 8 nə etdi? 15. 15-i vururam 8-ə. 8 dəfə 5, 15, 40, 120. 120 nədir? Cütdür.
Amma bizim üçün önəmlidir tək cavab almaq. İndi gəlin B-yə. 7 vurulsun 8. 56 cütdür. Demək, B variantımızda doğru deyil. 7 plus 8 isə nə etdi? 15. 15 nədir? Tək ədəd. Demək, düzgün cavabımız oldu C variantı. Dostlar, 7 ilə 8 eyni olduğuna görə baxmaq ehtiyac duymuram yəni. Baxaq 9-a. A, deyir ki, ifadəsinin neçəsi sadə ədəddir. Bilirik ki, ədədlər 2 yer ayrılır. Sadə ədədlər, mürəkkəb ədədlər. Vahidə və özünə bölünən ədədlər adlanır sadə ədədlər. 2-dən çox bölən olan ədədlər adlanır mürəkkəb ədədlər. Dostlar, bütün cüt ədədlər mürəkkəbdir. Lakin 2 cüt olmağına baxmayaraq sadə ədədlər. 1 nə sadədir, nə mürəkkəb. Dostlar, indi mənə 2 veribdir. 2 nədir? Vahidə və özünə bölündüyünə görə olub sadə ədəd. 23 Vahidə və özünə bölündüyünə görə olub sadə ədəd. 29. Vahidə və özünə bölündüyünə görə olub sadə ədəd. 46. Həm 1-ə bölünür, həm 2-yə bölünür, həm 23-ə, həm 46-ya. Gördünüzmü? 2-dən çox bölən nə oldu? Onda bu nə oldu? Mürəkkəb ədəd. 101 sadə ədəddir. 119. 119 da mürəkkəb ədəddir. 17 vurulsun 7 deməkdir. Demə, həm 1-ə bölünür, həm 7-yə, həm 17-yə, həm də 119-a. 122. 122 də mürəkkəb ədəddir. 1-ə bölünür, 2-yə bölünür. 161-ə bölünür, 122-yə bölünür və s. yəni fikir bildirə bilərik. Demək, nə oldu sadə ədədlərimiz? 2, 23, 29, 101. 4 dənə bizim sadə ədədimiz var. Onu da o şəkildə olduğuna görə ehtiyac duymuram. Dostlar, deyir ifadənin hansı qiymətində eynin bütün natural qiymətləri tək ədəddir. Dostlar, bütün natural qiymətində tək ədəddir. Bir ifadənin tək ədəd olmağı üçün onun iki eyn hasili mütləqdir. Yəni, bütün cüt ədədlərinin üzərinə tək ədəd gəldikdə, həmişə cavabımız tək ədəd alınır. Bütün cüt ədədlərinin üzərinə tək ədəd gəldikdə, ifadə etmiş həmişə tək ədəd alınır. Tək ədədin üzərinə tək ədəd gəldikdə isə cüt də ola bilər, tək də ola bilər. Daha çox cüt olur. Bu ifadəmizə baxırıq. Bu həmişə cütdür. Çünki cütün üzərinə cüt gələndə də cüt alınır. İfadəmiz cütdür. İfadəmiz nə təkdir, nə cüt. Çünki n qiymət qoymamızın asılı olaraq üzr istəyirəm. Tək də ola bilər, cüt də ola bilər. Mənim üçün doğru cavabım y variantıdır. Çünki 2n kvadratı daima cüt ədəddir. Cüt ədədin üzərinə tək gələndə həmişə tək ədəd alınır. Variantım oldu y. Uşaqlar, deyə ədədlərin neçə cütü qarşılıqlı sayda ədədlərdir. Dostlar, qarşılıqlı sayı ədədlər nəyə deyilir? Ortaq böləni yalnız bir olan ədədlərə qarşılıqlı sayı ədədlər deyilir. Məsələn, 26 ilə. Bir də onu diqqətinizə çatdırım ki, ardıcıl ədədlər həmişə qarşılıqlı sayda olur. 26 ilə 20 ilə deyək, məsələn, 25 deyək. Dostlar, 25 1-ə bölünür, 5-ə bölünür, 25-ə bölünür. Özlüyünə mürəkkəbdir. 26 da özlüyünə mürəkkəbdir. 1-ə bölünür, 2-yə bölünür, 13-ə bölünür, 26-ya bölünür. Lakin ortaq heç bir ədədə bölünmədiyinə görə bunlar adlanır qarşılıqlı sayda ədədlər. Yəni, ortaq heç bir ədədə bölünmürlər. Məsələn, 8 ilə, nə getirək? 8 demək, 15 ilə 20.